Herkese salam. Bugün biz 5-ci sinif riyaziyyat dərsliyindən səhifə 166-da olan həcv kub vahidlərlə mövzusuna nəzər yetirəcəyik və həmin səhifədəki tapşırıqları həll edəcəyik. Əvvəlcə onu qeyd etdim ki, fəlsəfə fiqurlarının həcmi kub vahidlərlə ifadə olunur və həcm vahidi olaraq tili vahidi bərabər olan kubun həcmi götürülür. Elə şəkildə də göründüyü kimi fiqurun həcmi onu təşkil edən eyni ölçülü kubların sayı ilə müəyyən olunur. Yəni fiqurda 10 kub var, yəni 10 kubdan ibarətdir fiqur. Onun həcmi onda 10 kub vahidi olacaq. Yəni bir kubu biz 1 kub vahid götürəcəyik. Gəlin indi isə tapşırıqlarımıza baxaq. Birinci tapşırıqda şərtdə deyilir. Modellərin həcmini kub vahidlərlə ifadə edir. Yenə qeyd etdiyim kimi, bir kubu bir kub vahid götürəcək. Gəlin, əvvəlcə birinci modelə baxaq. Əvvəlcə biz bu modelin ön hissəsinə baxaq. Gördüyümüz kimi, ön hissədə 9 kub var. Arxa hissəsində isə 9 kub var. Eyni qaydada əlavə olaraq üst hissəsində 3 kub var. Onda ümumi nə qədər olacaq? Onda ümumi olacaq? 9 üstəyir. 9 bir dənə də əlavə olaraq üstünə. Üstündə var cəmi 21 dənə kub olacaq. Onda onun həcmi nə olacaq? 21 kub vahid. 21 kub vahid olar. Çünki yenə deyirəm biz bir kubu bir kub vahid qəbul etmişdik. Yəni indi isə ikinci modelə baxaq. Şərtdə deməli, modelimizə nəzər yetirsək, görəcək ki, eni 3 qubdan ibarətdir, uzunluğu da 3 qubdan ibarətdir, hündürlüyü də 3 qubdan ibarətdir. Onda ümumi nə qədər qub olacaq? Bunun üçün biz enini, uzunluğunu və hündürlüyünü bir-birinə vurmalıyıq. İkinci modelimizə nəzər saldıq. Eni 3-dür, 3 qubdan ibarətdir, uzunluğu da 3 qubdan ibarətdir, hündürlüyü də vurduq. Bir-birinə oldu 27 qub. Yəni, bunu 27 qubdan ibarətdir. Həcmi də onda olacaq. Bir qubu biz, bir qub vahid qəbul edir. Onda 27 qub. Olduğunda 27 kub vahid. Həcmi 27 kub vahid olacaq. Gəlin, üçüncü modelimizə baxaq. Üçüncü modelimizə baxsaq görəcək ki, bu modeldə biz sol tərəfin ön hissəsində 3 kub var və açıq şəkildə görünür ki, 3 kubda ibarətdir. Sağ tərəfinin ön hissəsində 4 kub var. Arxa hissəsində isə 2 qat 6 dənə kub var. Onda nə qədər olacaq? Onda olacaq, deməli, 3 üstə gəlməsin 4, üstə gəlməsin 6, üstə gəlməsin 6. Yəni, cəmi 19 dənə kub var deməkdir. Həcmi necə olacaq? Yenə deyirəm, 1 kubu biz 1 kub vahid götürdük. Onda həcmi olacaq 19 kub vahid. Gəlin, indi isə ikinci tapışırımıza keçid edək, şərtdə deyilir. İzometrik kağızda çəkilmiş fiqurların həcmini kub vahidlərlə ifadə edin və bir kubu bir kub vahid götürün. Bu fiqurları siz də dəftərinizdə çəkin. Mən birinci fiquru çəkmişim. Gəlin, indi baxa görə həmin fiqurda neçə kub var. Bunun üçün, bax, bu işarələdiyim hissədə 3 kub var. Biraz bunu yaxınlaşdıraq. Eyni ilə 4 sıra olduğundan, 4 sıra olduğundan hər birində də 3 qub var. Onda olacaq 4 vurulsun 3, yəni 12 sayda qub olacaq. İndi isə gəlin ikinci fiqurumuza nəzər yetirək. Deməli, nöqtələri tamamlasaq görək nə qədər qub var ikinci fiqurumuzda. Mən tamamlamışam, indi isə sayaq görək nə qədər qub var. Əvvəlcə oturacağından başlayaq. Deməli, 1, 2, 3, 4. 4 dənə oturacağında var. Əlavə olaraq 1, 2. 2 dənə də üstündə var. Cəmi nə qədər oldu? 4, 2. Cəmi 6 dənə qub var. Yəni, həcmi 6 qub olacaq. Kesək, indi isə 3-cü fiqurumuza yenə burada da nöqtələri tamamlayırıq və qubların sayını müəyyən edirik. Əvvəlcə oturacağından başlayaq. Deməli, 1,
2, 3 dənədir. Üstündə isə 1, 2, 3 cəmi nə qədər oldu? 6 dənə. Bunda da 6 dənə kub var. 6 dənə kub var. Deməli, həcmi 6 kub vahid olacaq. Keçək indi isə 4-cü fiqurumuza. Burada da yenə eyni qaydada nöqtələri tamamlayırıq və sayaq görək nə qədər kub var. Əvvəlcə, deməli, oturacağından başlayaq. 1, 2, 3, 4, 5. 5 dənə oturacağında ortasında 1, 2, 3, 4. 4 dənə ortasında üstündə isə 1, 2, 3 dənə kub var. Cəmi nə qədər oldu? 12 dənə kub oldu. Yəni 4-cü fiqurun həcmi 12 kub vahidi olacaq. Yəni, indi sözünüzü tapışırımıza nəzər salan şərtdə deyilir. Hər bir qutu tərəfi 1 cm olan damalı kardondan kəsilib hazırlanmışdır. Hər qutuya dili 1 cm olan neçə qubu yerləşək? Əvvəlcə A variantındakı qutuya nəzər yetirək. Bu qutuya dili 1 cm olan neçə qubu yerləşdiyini tapmaq üçün qutunun enini, uzunluğunu və hündürlüyünü bir-birinə vurmalıyıq. Əgər A variantındakı olan qutuya baxsaq, görəcək ki, eyni 3 qubdan, uzunluğu 4 qubdan, hündürlüyü isə 2 qubdan ibarətdir. Onda onun həmin belə deyək də, qutuya neçə qubu yerləşdirilir tapmaq üçün eyni uzunluğunu və hündürlüyünü bir-birinə vurmalıyıq. O deyə biləcək 20, deməli 24 qub. Deməli, A variantındakı olan qutuya 24 dənə kub yerləşdirmək olar. Gəl, indi isə bir variantına baxaq. Bir variantına baxsaq, eyni qaydada burada da enində, uzunluğunda və hündürlüyündə neçə kub olduğu da tapaq. Enində görürük ki, 2 kub var. Uzunluğunda 5 kub, hündürlüyündə isə 2 kub var. Onun həmin qutuya neçə kub yerləşdirdiyini tapmaq üçün enini, uzunluğunu və hündürlüyünü bir-birindən vururuq. Bu da olacaq 20 kub. Deməli, B variantındakı qutuya 20 dənə kub yerləşir. C variantında isə baxsaq, görəcək ki, yenə burada da eyni qaydada eyninə baxırıq, uzunluğuna və hündürlüyünə nəzər yetiririk. Eyni 3 kubla ibarətdir. Uzunluğu 4 kubdan, hündürlüyü də 3 kubla ibarətdir. Onda 3 burası, 4 burası, 3 sayda, deməli, kub yerləşər, o da olacaq 36. Gəlin, indi isə 4-cü tapışırımıza baxaq, şərtdə deyilir. Düzbüzaqlı paralelepiped formalı qutuların açılış şəkilləri damalı kağızda çəkilmişdir. Çəkilə görə hər bir qutunun neçə kub tutduğunu müəyyən edin. Bir dama kubun bir üzünə uyğundur. Gəlin, əvvəlcə variantındakı düzbüzaqlı paralelepiped formalı qutunun açılışına baxaq. Baxaq görə bu qutu nə qədər kub tutur. Əvvəlcə onu qeyd edim ki, bu işarələdiyim hissələr düzbüzaqlı paralelepipedin üzvləri adlanır. Sarı hissə, yəni sarı rəngli hissə onun oturacağıdır. Gəlin, indi isə baxa bu qutu nə qədər kub tutur. Bunun üçün düzbüzaqlı paralelepipedin ölçülərini bilmək lazımdır və həmin ölçüləri bir-birinə vurmaq lazımdır. Ölçüləri dedikdə uzunluğu, eni və hündürlüyü nəzərdə tutulur. A variantındakı düzbüzaqlı paralelepipedin uzunluğu 1-2. 2 damadan ibarətdir. 2 vurulsun. Eni bu hissədir. 1-2. 2 damadan ibarətdir. Vurduq. Onu da vururuq hündürlüyünü. Hündürlüyü bu hissədir. 1-2. 2 damadan ibarətdir. O da bərabərdir 8. Deməli, A variantındakı qutu 8 kub tutur. Gəl, indi isə bir variantına baxaq. Bunu silməliyik. Çünki elə də geniş deyil yerimiz. Onun üçün sildim mən. Deməli, bir variantındakı qutuya nəzər salaraq, yenə burada da düzbüzaqlı paralelepipedin uzunluğunu, enini və hündürlüyünü müəyyən edirik. Deməli, uzunluğu büsədi dedik. 1, 2, 3, 4, 4 damada ibarəti yazdım. 4 vurulsun. Eni büsədən ibarətdir. 1, 2, 2 damada ibarətdir. Vurdum 2-yə.
Hündürlüyü de bu seden ibarətdir. 1, 2. Onu vurdum 2'ye. Bərabər oldu 16. Deməli, bir variantındakı kutu 16 kub tutur. Gəl, indi C variantındakı kutuya baxaq. Ay, yine eyni qaydada kutunun eyni uzunluğunu, hündürlüyünü müəyyən edir. Uzunluğu 1, 2, 3, 4, 4 damada ibarətdir. Yazılıq 4 vurulsun. Eyni bu hissədir. Deməli, eyni bu hissədir. 1, 2, 3, 4. 4 damadan ibarətdir. Vurulsun 4. Hündürlüyü bu hissədir. 1, 2, 3. 3 damadan ibarətdir. O da bərabərdir 48. Deməli, C variantındakı kutu 48 kub tutur. İndi isə səhv 167-də olan düzbüzaqlı paralelepipedin həcminin hesablanmasına baxaq. Əvvəlcə onu qeyd edək ki, düzbüzaqlı paralelepipedin həcmi onu təşkil edən kub vahidlərinin sayı ilə müəyyən olunur və düzbüzaqlı paralelepipedin həcmini tapmaq üçün 3 üsuldan istifadə edə bilərik. Birinci üsul üfüqi qatları yuxarıdan aşağıya doğru saymaqla, ikinci üsul isə soldan sağa şaquli qatları saymaqla, üçüncü üsul isə öndən arxaya şaquli qatları saymaqla hesablaya bilərik. Gəlin indi isə 5-ci tapşırımıza baxaq. Şərtdə deyilir, düzbüzaqlı paralelepipedin həcmini kub vahidlərlə müxtəlif cür hesablayın və onu da qeyd edək ki, bir kubu bir kub vahid qəbul edəcək. Birinci variantda ki, düzbüzaqlı paralelepipedin həcmini biz üfüqi qatları yuxarıdan aşağıya doğru saymaqla tapaq. Hər qatında görə neçə dənə kub var? Deməli, birinci paralelepiped, düzbüzaqlı paralelepipedin hər qatında görə neçə dənə kub var? Bu üçün 5-i birazcık 2-yə, yəni 10 dənə kub var. 10 kubdan ibarətdir hər qatı. Onda 2 qatdan ibarət olduğundan 2 qatında ...20 kubdan ibarət olacaq. Yəni 20 kub sayda olacaq. Yəni həcmi 20 kub vahid olacaq. Həcmi 20 kub vahiddir. Gəlin indi isə ikincisi düzbüzaqlı paralelepipedin həcmini tapaq. İkinci düzbüzaqlı paralelepipedin həcmini tapmaq üçün soldan sağa şaquli qatları saymaqla hesablayacaq və əvvəlcə gəlin baxaq görək hər qatında neçə kub var. Hər qatında 4 vurulsun 2 sayda 8 kub var. Və bu düzbüzaqlı paralelepiped 3 qatdan ibarət olduğunda bunu da vururuq 3-ə. Yəni 24 kub olacaq. 3 qatdan ibarət olduğunda ümumi 24 kub olacaq. Onda həcmi nə olacaq? Həcmi 24 kub vahid olan. Gəlin, indi isə biz üçüncü düzbüzaqlı paralelepipedin həcminə baxaq. Bunu isə biz öndən arxaya şaquli qatları saymaqla hesablayacağıq. Deməli, əvvəlcə yenə eyni qaydada hər qatda gör neçə kub var. 3 kubun 4 sayda, yəni 12 kub var. Və üçüncü düzbüzaqlı paralelepipedin deməli 3 qatdan ibarət olduğundan aldığımız zaman 3-ə vuracaq. O da olacaq 36 kub. Yəni burada sən 12 idi, 12 ilə vuranda 36 kub idi. Həcmi də 36 kub vahid olacaq. Altıncı tapşırığa baxaq. Şərtdə deyilir ki, şəkildəki üst tərəfdən qara rənglə boyanmış düzbüzaqlı paralelepipedin həcmi neçə kub vahiddir? Verilmiş düzbüzaqlı paralelepipedin həcmini tapmaq üçün bax söylədiyimiz 3 üsuldan biri ilə hesablaya bilərik. Gəlin biz birinci üsulla hesablayaq. Yəni üfüqi qatları yuxarıdan aşağıya doğru saymaqla hesablayaq.
Onda hər qatında görək nə qədər qub var. Deməli saysaq 5, 1, 2, 3, 4, 5. Burada 2, onda 5 bölsə 2. Yəni 10 qub olacaq. Hər qatında 10 qub olar. 4 qat olduğundan tapdığımız cavabı qılacaqdır. Yəni 40 qub olar. Həcmi isə necə olacaq? Bir qubu biz, bir qub var. Qəbul edirik. Onda həcmi olacaq. 40 qub vahid. Yedinci tapşırımıza baxsaq, şərtdə deyilir. Şəkildəki düzbüzaqlı paralelepipedlər tili 1 cm olan kublarla quraşdırılmışdır. Paralelepipedlərin ölçülərini cm-lə, yəni uzunluğunu, eyni hündürlüyünü cm-lə, həcmini isə kub cm-lə müəyyən edin. Əvvəlcə onu qeyd edək ki, düzbüzaqlı paralelepipedin həcmini tapmaq üçün onun enini, uzunluğunu, hündürlüyünü bir-birinə vurmaq lazımdır. Gəlin indi A variantına baxaq. A variantındakı düzbüzaqlı paralelepipedin uzunluğunu tapaq, hündürlüyünü və enini tapaq və həcmini tapaq. Uzunluğu, yəni A bərabərdir, saysaq 1-2 cm olacaq. Eni... Enini də saysaq, 1-2, eni də 1-2 cm-dir. Hündürlüyü isə 1-2-3-4-5 cm olacaq. Həzim isə uzunluğun enini və hündürlüyünü bir-birinə vuracaq. O da olacaq, deməli, 2-ni vuracaq 2-yə 4, 10-a vuracaq 5-yə 20 kub cm. Kub cm. İndi isə gəlin B variantına baxaq. B variantında isə B variantında şu düzbüzaqlının yenə uzunluğunu, paralelepiped uzunluğunu tapaq. Uzunluğunu saysaq 1, 2, 3, 4 olacaq, yəni 4 cm. Uzunluğu 4 cm, eni, yəni 1-2 olacaq, eni 2 cm, hündürlüyü isə, deməli, hündürlüyünü də saysaq, 1-2-3-4, 4 cm olacaq. Həcmini də tapmaq üçün uzunluğunu, enini, hündürlüyünü bir-birinə vurmaq lazımdır. Yəni, 4 vuracaq 2, onda vuracaq 4-ə. O deyildi, 32 kub santimetr. Kub santimetr. Gəl, indi isə üçüncü varianta keçək. C variantındakı düzbüzaqlı paralelepipedin uzunluğunu tapaq yenə, deməli, uzunluğunu saysaq 1, 2, 3, 4 cm olacaq. Enini saysaq 1, 2, 3 cm olar. 3 cm olar. Hündürlüyü isə 1, 2, 3, 4, 5 cm olar. 5 cm olar. Həcmini tapmaq üçün isə uzunluğunu, enini və hündürlüyünü bir-birinə vuracaq. Yəni 4 vururam 3-ə, 10-u da vururam 5-ə. 4 vurulsun 3, o da vurulsun 5. 60 cm olacaq. İndi isə 8-ci tapşırığa keçək. Şərtdə deyilir, bir qatdakı kubların sayını düzbüzaqlı paralelepipedi təşkil edən qatların sayına vurmaqla onu, deməli, həcmini tapmaq olar. Gəlin A variantına baxaq. A variantındakı düzbüzaqlı paralelepipedin həcmini hesablayaq. Paralelepipedin üst qatında tili 1 cm olan görə neçə qub var?
2 o da 4 var. 2 burası 4 sayılır. Var. Yani 2 burası 4. 8 kub var. Üst katında. Hündürlüğü ise 3 santimetredir. Baş beraberdir. 3 santimetre. Həcmi. Həcmini necə tapırdıq? Yani bir beraberdir. Eninə vururduq uzunluğunu, alda vururduq hündürlüğünə. Yine birbirine vururduq. 8 vurulsun, daha doğrusu 4 adı vurulsun, 3, yani 24 kub santimetre. Gəlin, indi sizə bir variantına baxaq. Bir variantında B variantındakı düz buzaqlı paralelepipedin ön katında dili 1 santimetre olan görə nəsə kub var? 4, bu da 3 deməli 4 vurulsun 3, 12 dənə kub var. 4 vurulsun 3, 12 kub var. Eni 4 santimetredir. Eni, yani B 4 santimetredir. Həcmini tapmaq üçün. Onu da vuralım. Demek ki 4. Yani 12'nin vurabısı 4. O da da 48 kub santimetre. Santimetre. C variantındakı düz bucaklı parmak ipekten nezir sala. C variantında şu düz yan tarafında, şu burada yan tarafı, yan tarafında tili 1 santimetre olan görünürse kub var. Deməli 4 olsun 3 sayda, yani 12 kub var. 12 kub var. Uzunluğu 3 santimetredir. Həcmi 4 olsun. 3, onu da vururam 3'e. Yani 12'ni vururum 3'e. O değildir 36 kub santimetre. Kub santimetre. İndi isə keçək səhifə 168-dəki düz bucaqlı paralelepipedin həcmini üstünə. Onu qeyd edək ki, paralelepipedin həcmini hesablamaq üçün onun uzunluğunu, enini ve hündürlüyünü bir-birinə vurmaq lazımdır. Və qeyd edək ki, deməli, ümumiyyətlə kub nəyə deyilir? Eni, uzunluğu ve hündürlüyü, yəni ölçüləri bir-birinə bərabər olan düz bucaqlı paralelepipedin kub deyilir. Kubun həcmi, ümumiyyətlə qeyd edək ki, kubun bütün tilləri bir-birinə bərabərdir. Onda onun həcmi düsturu olacaq V bərabərdir. A vurulsun, A vurulsun, A, yəni A kubu. Həcm vahidləri isə kub millimetr, kub santimetr, kub metr kimi yazılır və oxunulur. Gəlin, indi isə 9-cu tapşırığımıza baxaq. Şərtdə deyilir. Verilən ölçülərə görə düz bucaqlı paralelepipedin həcmini hesablayın. Birinci düz bucaqlı paralelepipedin yani həcmini hesablayaq. Baxaq görə birinci düz bucaqlı paralelepipedin uzunluğu 4 santimetredir, eni 3 santimetredir, hündürlüyü isə 6 santimetredir. Qeyd edək, uzunluğu qısa yazıram. Yəni A bərabərdir 4 santimetr, eni yəni B bərabərdir 3 santimetr. Hündürlüyü yani ise beraberdir 6 santimetre. Həcmini ise biz beraberdir en uzunluğun eni ve hündürlüğünü birbirine vuracağız. Yani 4 vurulsun, 3 vurulsun, 6 santimetre. Hemen bunu yazalım. Kub santimetre daha doğrusu 8 santimetre olursa santimetre onda buradan santimetre kub santimetre olacak. Yani cevap 72 kub santimetre olur. İndi isə gəlin ikinci düz bucaqlı paralelepipedin həcmini hesablayaq. İkinci düz bucaqlı paralelepipedin gəlin həcmini hesablayaq. İkinci düz bucaqlı paralelepipedin uzunluğu 8 metredir. Eni
3 metrdir. Hündürlüğü ise 1 metrdir. Yani A bərabərdir 800 metr, B bərabərdir 3 metr, C bərabərdir 1 metr. Daha doğrusu metrdir. 1 metr. Onda həcmə nəyə bərabər olacaq? A vurulsun, B vurulsun, C. O da bərabərdir. 800 vurulsun, 3 vurulsun, 1. Yəni 24 kub metr. 24 kub metr olur. Üçüncü düz bıçaqlı paralelepipedin həcmini gəlin hesablaya. Sizinlə yazmışam. Üçüncü düz bıçaqlı paralelepipedin uzunluğu 6 metrdir. Eni 2 metrdir. Hündürlüyü isə 4 metrdir. BD-də uzunluğu 6 metr. Hündürlüyü, daha doğrusu eni 2 metr. Hündürlüyü isə 4 metrdir. Həcmi dolacaq. A vurulsun, B vurulsun, C. Yəni, uzunluğunu, enini ve hündürlüğünü bir-birinə vururuq. O dedi 6 vurulsun, 2 vurulsun, 4. Yəni 48 kub metr. İndi isə 11-ci tapşırığa keçək. Şəkildə verilənlərə görə məlum olmayan ölçünü tapın. Qeyd edək ki, hər üç variantda məlum olmayan ölçü hündürlükdür. Məlum olmayan ölçünü seyir işarə edək və A variantındakı düzbucaqlı paralelepipedin həcmi 180 kub santimetrdir. Burada C-ni tapacaq, yəni hündürlüyünü. Gəlin yazaq. Həcmi qeyd edək. 180 kub santimetrdir. Sonra A'nı, B'ni, C'ni, A'nı, B'ni verib C'ni istəyir, yəni hündürlüyünü. Onda həz üstünlə əsasən necə olacaq? 4 vurulsun 9, o da vurulsun C-yə. Həcmi də bizdə 180 idi. Yazdıq. 180 kub santimetr. Burada C-ni tapmaq üçün neyse 4 randa 9'a edir 36, C beraber 180. C de beraber 180'i bölgede 36'ya. 180'i 36'ya bölgede edir 5. 5 santimetre yani hündürlüğü 5 santimetre deyip. Gel indi B variantına baxaq. B variantındakı eyni qaydada da hesablayacaq. Yani burada məlum olmayı yine C'dir. Onda həcm üstünlə əsasən V bərabərdir. 800 vurulsun, 3 vurulsun C bərabərdir. Həcmi də 216 kub santimetrdir. Santimetrdir. Buradan 24 C bərabərdir. 216 C də bərabərdir. 216-nı bölədə 24 edir. 9 santimetr. Yəni hündürlüyü 9 santimetrdir. Gəlin C variantına baxaq. C variantındakı düzbucaqlı paralelepipedin həcmi qeyd edək. Deməli, həcmi bizdən 16,5 kub metrdir. 16,5 kub metrdir. Və burada C-ni tapın, onda həcm düsturuna görə, yəni V bərabərdir. 2,5 vurulsun, 1,5 Ola vurulsun, C bərabərdir. 16,5 kub metr. Bu da edəcək 2,5 vuranda 1,5-ə edir. 3,75 vurulsun C. Bərabərdir. 16,5. C-ni də buradan tapanda 16,5-i bölürəm 3,75. O da edir, o da edir 4,4 metr. 4,4 metr. Yəni hündürlüyü 4,4 metr. 12-ci tapşırığa keçək. Şərtdə deyilir. Şəkildəki akvariumun oturacağı kvadrat şəkilli olmaqla sahəsi 1600 kvadrat santimetrdir. Hündürlüyü 30 santimetr olan bu akvariumun A variantında deyir həcmini tapın, B variantında isə oturacağın tərəfini tapın. Gəlin əvvəz A variantında, yəni həcmini tapaq. Həcmini tapmaq üçün oturacağın sahəsini hündürlüyünə vurmaq lazımdır. Gəlin yazaq həcm.
variantına həcmini tapmaq üçün oturacağın sayısını vururum 1000-dən. Yəni 1600-ü vururam 30-a. O da edir 48.000 kub santimetr. Santimetre. Bir variantında isə oturacağın tərəfinə tapacaq. Onu qeyd edək ki, akvaryumun oturacağı kvadrat şəklindədir. Yəni kvadratın sahəsini necə tapırdıq biz? S bərabərdir A kvadratı. Yəni o da bərabərdir 1600 kvadrat santimetr. Buradan biz A-nı necə tapacağıq? Bərabər olacaq 40 santimetre. Yəni oturacağın tərəfi 40 santimetrdir. Keçək 13-cü tapşırığımıza. Şərtdə deyilir: havuzun uzunluğu 10 metr, eni 5 metr, dərinliyi 1,8 metrdir. Birinci variantda deyilir: havuzun həcmini hesablayın. Bilirik ki, havuzun həcmini necə hesablayacağız? Uzunluğunu, enini ve hündürlüyünü, yəni dərinliyini bir-birinə vuracağız. Həcmi bərabərdir. Hətta qeyd edək. Birinci variantdır. Onu da qeyd edək. Tapırıq. Deməli, uzunluğu 10 metrdir. Eni 5 metrdir. Dərinliyi 1,8 metrdir. O da edir. Deməli, 90 kub metr. 90 kub metr. İkinci şərtə baxsaq. Deyilir, havuzun hər kub metri 1000 litr su tutur. Bu havuz neçə litr su tutur? Hər kub metri 1000 litr su tutduğundan həcmi 90 kub metrdir. Deməli, havuzun həcmi 90 kub metr olduğundan buna görə də havuz yazaq. Buna 90 vurulsun 1000. Bu nedir? 90.000 litr su tutacaq. Sağ olun, gələn dərslərimizdə görüşənə dək.